Salam aleyküm. Satdıq heyvanlarımız bunlardır. Boğaz heyvandır. Belə bir bu ay, yanvar ayı boğaz heyvanlardır. Hamısı boğaz, ağır boğaz hamısı. Yəni doğmağına az qalmış. Birinci, ikinci, üçüncü, bir iki dənə içində dördüncü qarnı doğası heyvan var. Bax, bu da ağır heyvandır, doğmağına. Ayın axırı doğur bu heyvan, məsəl üçün. Bu heyvan da ya bu ay ya da önümüzə gələn ay 10-15-i yəqin ki doğar. Çünki hamısı martın 15-də buğa ilə çıxmış heyvanlardır çölə. Bunun da qarnından da bilinir. Elə bunun da hamısının. Bu da hal-hazırda boğazdır, 7 aylıqdır. Bu hal-hazırda sağılır. Yəni 10 litr, 12 litr süd olur bunun. Bu heyvan da yəni qurudub, demək olar az qalıb doğmağına. Bu heyvan da belə bir ki, yəqin belə fikirləşən bir 15 günə, 10 günə doğar. Heç, bu sağılır. Bu ətlikdə ona görə işləyirəm. Bu sağılır hal-hazırda 18-20 litr. Cersei satılmır. Cersei ilə bağlı heç kim sual verməsin, xahiş edirəm. Bu heyvan da boğazlı doğmağına bir ay qalar qalmaz. Heç bəlkə də az qalıb, bir 20 gün. Cavan heyvanlardır, 2-yə, 3-ə doğası heyvanlardır. Bu simentalda həmçinin yanvara doğası heyvandır bu. Mən yanvarın 14-15 deyəsən. Bu heyvan da həmçinin doğmağına az qalır. Elə bir, mən elə bilirəm, il, də ayın axırı, gələn ayın 5-i, 10-u belə olar. Bu heyvan da həmçinin boz heyvan. Bu qırmızı heyvan doğmağına lap bir həftə qalıb, bir hardasa bir 10 gün bir həftəsi. Bu heyvan gələn ay doğacaq. Bu heyvan da gələn ay doğacaq. Bu heyvan da ola bilər ayın axırı ya gələn ayın əvvəlində doğar. Bu heyvan birinci qarnı düyədir. Bu da birinci qarnı düyədir. Bu da 8 aylıq boğazlardır. Bu da, bu da, bu da, bu heyvanda belə. Hamısının yelin bıraxıblar, yelinləri var. Hiss olunur qarınlarından da. Hamısı yoxlanılmış heyvanlardır boğazlıq barəsində bir problem yoxdur. Dəqiq boğazlar hamısı. Yəni içində boğaz olmayan heyvan yoxdur. Hə. Keçdik bu cərgəyə. Bu cərgədən də bu heyvanın da doğmağına bir həftə 10 gün qalıb. Martın 15-dən heyvan boğada, çöldə olub heyvanla bir yerdə, yəni buğa ilə bir yerdə. Üçüncü qarnı doğacaq. Bu heyvan ikinci qarnı doğacaq. Bu da yerini doldurur artıq. Bu da ikisi də qarnında sallayıb bu heyvan. Yəni o birilər var düyələrdir simental soldakı. Onlar boğaz deyil, onlar hələ satılmır. Bu heyvan da yəni ikiyə doğacaq, az qalıb doğmağına. Bir 10 gün qalar qalmaz belə. Bu düyə də həmçinin doğmağına az qalmış düyədir. O da doğmağına çox az qalıb. Bu da bir 10 günə doğacaq düyədir bu, birinci qarına. Bu da gələn ayın 15-20-sində doğacaq. Belə, bu qədər. Bu da bizim yeni mişamızdır. Bala mişa.